müqavilə pozularsa vaxt itirmədən müharibə variantına keçə bilərik. Bu fikirləri Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Qarabağdakı vəziyyətlə bağlı Türkiyə Böyük Millət Məclisinin iclasında çıxış edərkən deyib. Akar Azərbaycanın işğaldan azad olunmuş ərazilərindəki təhlükəsizlik məsələsinə də toxunub. Artıq Azərbaycanın işğaldan azad olunan ərazilərinin güvənliyi üçün cavabdehli öhdəçiliyi götürmüşük, deyə o bildirib.